Bir neçə gün bundan əvvəl aç susuz mülki erməninin Azərbaycan postlarından birinə yaxınlaşaraq kömək istəməsi, Qarabağda Vardanyanın girovuna çevrilmiş 25-30 minlik erməni əhalinin hansı vəziyyətdə olduğunu bir daha göstərdi. Azərbaycanla Ermənistan arasında sülh prosesinə mani olmaq üçün Qarabağa göndərilən Vardanyana böyük vədlər verilib. O, Qarabağ ermənilərinin Azərbaycanla diyaloğunun qarşısını almaq üçün aparacağı təbliğatın müqabilində gələcəkdə Ermənistanda hakimiyyət gətirilmək sözü alıb. Bunun üçün də dəridən qabıqdan çıxır. Erməni sakinlərindən biri məhz Laçın dəhlizində Azərbaycan hərbçilərinin, Azərbaycanın ekofiallarının qarşısından keçərək Xankəndə gedildi, ona su, çörək verildi, ona kömək edildi. Yəni bu bir daha onu göstərir ki, bəzi mülki əhalidən ibarət olan ermənilər, onlar Vardanyanların, Arutunyanların əllərində əsirə çevrilmişlər və onları Xankəndindən, Qarabağdan uzaqlaşdırmağa imkan vermirlər. Bəli, Vardanyana bu lazımdır. Vardanyan dünya miqyasında əsas məqsəd kimi məhz Qarabağın dırnaq arasında blokadasından istifadə edərək öz şəxsi ambisiyalarını, Ermənistanda hakimiyyətə gəlmək ambisiyalarını genişləndirmək istəyir. Bugün Qarabağ erməniləri arasında ciddi ixtilaflar mövcuddur. Arayik Arutyunyandan sonra separatçıların lideri hesab olunan hərbiçilər arasında da ciddi nüfuza malik Vitali Balasanyanın iki gün əvvəl dırnaqarası hakimiyyətdən uzaqlaşdırılması buna bariz nümunədir. Yeri gəlmişkən Vitali Balasanyan ilə Ruben Vardanyanın əvvəldən ulduzları barışmayıb. Balasanyan, hansı ki 1990-cı illərin əvvəllərində 1-ci Qarabağ müharibəsində iştirak etmişdi, onun bu yaxınlarda 2022-ci ilin yay aylarından başlayaraq həqiqəti başa düşməsi və Azərbaycan hakimiyyətinin nümayəndələri ilə, Azərbaycan dövlətinin nümayəndələri ilə Sərsəng su anbarı və digər istiqamətlərdə bizim tələblərimizi əsasında fəaliyyət göstərməsini də biz görmüş olduq. Yəni iki tərəf arasında biz birgə diyaloğu da görmüş olurduq. Yəni bu diyaloğa artıq başlanılırdı və yerli özünü hakimiyyət orqanlarını sayan üzlər, əslində isə de facto separatçılar və de jure separatçılar, onlar başa düşmüş olurdular ki, o torpaqlarda mütləq şəkildə Azərbaycan bayrağı dalğalanacaq. Lakin Vardanyan bu məsələyə mani olur və bugünlərdə onlara Rayq Arutyunyanla birlikdə əlbəttə ki, klan arası müharibəni daha da genişləndirirlər. Vardanyan hansı ki, demək əslində Qarabağ ermənilərinə heç aidiyyatı yoxdur. Rayq Arutyunyan hansı ki, Xocavənd və belə deyək, Hadrut ermənisi sayılır. O, bu dəfə Balasanyan və onun arxasında olan Ağdərə ermənilərini kənarlaşdırır və beləcə biz Qarabağda ermənilər arasında, regionlar arasındakı savaşı da izləmiş oluruq. Xocalıda hava limanının açılması da Vardanyan-Arutyunyan cütlüyünün məkirli planlarına daxildir. Quru yolu ilə Azərbaycan qızılını Ermənistana qaçıra bilməyən və yaxud da Qarabağın dağlıq hissəsinə silah-sursat daşıya bilməyən separatçılar bu dəfə bunu hava yolu ilə etməyi düşünürlər. Burada isə onların köməyinə əlbəttə ki, bacıları Fransa gəlir. Paris gələcək günlərdə, həftələrdə BMT-nin Təhlükəsizlik Şurasında da hətta bu məsələni qaldıra bilər ki, güya ki, Laçın dəhlizinin bağlanması və ermənilərin blokada qalmasını əsaslandıraraq Xocalı hava limanı açılsın. Bəs Xocalı hava limanı açılarsa nə baş verəcək? Xocalı hava limanı vasitəsilə məhz Qarabağ ermənilərinə ilk əvvəl Fransa, daha sonra digər ölkələr tərəfindən silahların göndərilməsi, qanunsuz qaçaqmalçılıqdan söhbət gedir. Qarabağın daha da silahlaşdırılmasından söhbət gedir ki, bu əlbəttə ki, Azərbaycan yol verməyəcəkdir. Gördüyünüz kimi, Vardanyan həm Qarabağ erməniləri daxilində ciddi şəkildə nifaq salıb, Qarabağ ermənilərini əsrinə çevirib, digər tərəfdən xarici ölkələrlə birləşərək Azərbaycana qarşı, belə deyək də, güya ki, öz aləmində tələ qurmaq niyyətindədir. Bütün bunlar onu göstərir ki, Ruben Vardanyanın Qarabağın dağlıq hissəsində varlığı yeni hərbi əməliyyatların keçirilməsini labüd edir. Bu səbəbdən də Qarabağ erməniləri və Ermənistan düşünməlidir. Onlar məğlubiyyət tarixinə daha birini əlavə etməmək üçün təxribatlara son qoymalı, Azərbaycanın tələblərini yerinə yetirməlidirlər.